Salam, Azərbaycan dilində xəbərlər proqramı Muambenin 20.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Küpərovadır. Bugün Mixail Saakaşvili növbəti məhkəmə prosesi keçirildi. Sabiq prezident məhkum kürsüsündən daha bir bəyanat verib. Bu dəfə büdcə pullarını xərcləməsinə dair. İclas yenidə səs-küy fonunda baş tutub. Vəkillər prokurorun prosesdən uzaqlaşdırılmasını da tələb ediblər. Saakaşvilinin sözlərinə görə onu xərcləməkdə ittiham etdikləri məbləğin böyük əksəriyyəti həyat yoldaşı Sandra Rulofsun xərci olub. Eks-prezident niyə onun mühakimə olunmadığını soruşub. Böyük məmnuniyyətlə onunla birlikdə müqəssir kürsüsündə əyləşə bilərəm, deyə o qeyd edib. Eks-prezident oğlunun təhsil xərclərini qarşılaması ilə əlaqədar ittihama da münasibət bildirib onun sözlərinə görə. Heç bir qanunda prezidentin övladının təhsil xərclərini qarşılanmaması yazılmayıb. O, prezidentin ehtiyat fondundan gürcü tələbələrin maliyyələşdirilməsi üçün ümumilikdə 6 milyon lirədən çox pulun xərcləndiyini bildirir. Müqəssir Saakaşvili münasibət bildirdiyi də bir ittiham Taylandda ziyarət zamanı xərclənən külli miqdarda pul ilə bağlı olub. Saakaşvili həqiqətən də Taylandda olduğunu və orada müxtəlif ölkələrin yüksək vəzifəli şəxsləri üçün xərclənmiş pulu işğal olmuş ərazilərin müstəqilliyinin tanınmamasına xidmət edib. O, həmçinin spa resort Merano'da Azərbaycan prezidenti İlham Əliyev ilə birlikdə olduğunu da təsdiqləyib. Lakin onun sözlərinə görə qarşılığında Azərbaycan 2008-ci ildə müharibə zamanı yardım göstərib və vətəndaşları aşağı qaz qiymətini qorub saxlayıb. Prosesə paralel olaraq Tbilisi Şəhər Məhkəməsinin binası qarşısında Mixail Saakaşvilinin tərəfdarlarının mitingi keçirildi. Nümayişçilər eks-prezidentin azadlığa buraxılmasını tələb edərək Saakaşvilinin öz çıxışı ilə saxta ittihamları təkzib etdiyini bildirdilər. Milli Hərəkatı Mixail Saakaşvili məhkəmə prosesinə yönəlik etimadı yoxdur. Müxalifətin ikinci hissəsinin mövqeyi fərqlidir. Vətəndaşlar Partiyasının lideri Mixail Saakaşvili prezidentlik dövrünü xatırlayır və onun günahkar olmadığını vurğulayır. Hakim komanda isə bildirir ki, o günahkardır və cavab verməlidir. Stockholm'da ATƏT-in 28-ci ministerialının açılışı olub. Gürcüstan tədbirdə 57 ölkə ilə birlikdə iştirak edir. Ministerialda David Zalqalyan çıxış edəcək. O əsas diqqətə Gürcüstan ərazilərinin işğalı, ağır vəziyyət və ATƏT-in fundamental prinsiplərinin pozulmasına yönəldəcək. Sergey Lavrov 2008-ci ildə NATO-nun Buxarest sammitində Gürcüstan və Ukraynanın NATO-ya üzv olma qərarını Avropanın təhlükəsizliyinin qurulması üçün minalanmış sahə kimi qiymətləndirib. Rusiya Xarici İşlər Nazirinin sözlərinə görə bu mina artıq 2008-ci ilin avqustunda partlamışdı. Onun sözlərinə görə perspektivliyin eyforiyasında olan Saakaşvili ən pis nəticələrlə qayıdan Gürcüstanı və Avropada təhlükəsizlik vəziyyətini pis vəziyyətə salan maceraya başlamağa qərar verdi. Avropa İttifaqı bir daha Gürcüstan hakimiyyətini hər tərəfli, əhatəli və partiyalar arası islahatlar prosesi vasitəsilə məhkəmə sisteminin, o cümlədən Ali Ədliyyə Şurası müstəqilliyini, hesabatlılığını və keyfiyyətini gücləndirməyə çağırıb. Gürcüstan Ali Məhkəməsinin hakimlərinin təyin edilməsi ilə bağlı bəyanatda qeyd edildiyi kimi Avropa İttifaqı Gürcüstan Assosiasiyası sazişinə uyğun olaraq Gürcüstan islahatlarını dəstəkləməyə tam sadiqdir. Xatırlatmaq istərdik ki, Gürcüstan parlamenti dekabrın 1-də Ali Məhkəmə 4 namizədin hamısını dəstəklədi. Kelly Dignan parlamentin Ali Məhkəməyə hakimlərin təyin edilməsi prosesini davam etdirməsindən çox məyus olduğunu bildirir. Səfir təyinat prosesini sürətləndirməyin nə üçün lazım olduğunu başa düşməyin, onun üçün çətin olduğunu deyib. Kelly Dignan sözlərinə görə, hakimlər qeyri-şəffaf proses nəticəsini təyin edilib. Səfir ümid edir ki, siyasi liderlərin həyata keçirməyə razılaşdıqları hər tərəfli məhkəmə islahatları aparılacaq. Ötən gün Gürcüstanda daha 72 pasiyent koronavirusdan dünyasını dəyişib, 3731 yeni hal təsdiqlənib. Amerikan ştamı Gürcüstanda hələ də aşkarlanmayıb, lakin ekspertlər virusun Cənubi Afrika versiyasının yaxın gələcəkdə ölkədə aşkar oluna biləcəyini istisna etmirlər. Cinsi zorakılıq qurbanları üçün ədalət mühakiməsinin çıxışı necə yaxşılaşdırmaq olar? İşgözar görüşün iştirakçıları məsələnin həlli istiqamətinə atılacaq addımları müzakirə ediblər. Qeyd olunub ki, Gürcüstanda cinsi zorakılıq ən gizli cinayətlərdən biri olaraq qalır. Çünki qurban ədalət və ixtisaslaşmış xidmətlərdən az xəbərdardır. Görüş noyabrın 25-də qadınlara qarşı zorakılığın qarşısına alınması ilə əlaqədar beynəlxalq mübarizə günündə başlayan və dekabrın 10-da beynəlxalq insan hüquqları günündə başa çatacaq 16 günlük kampaniyanın bir hissəsidir. Diskusiyalarda ABŞ səfiri BMT-nin Qadınlar Təşkilatının Gürcüstandakı nümayəndəsi, Parlamentin Gender Bərabərliyi Şurasının sədri və Daxili İşlər Nazirinin müavini iştirak edib. Bu sizə bugünü çatdıracağımız son xəbərdir. Sizinlə sabahədək sağolaşırıq. Sağ olun, salamat qalın.